Xəbər verdiyimiz kimi, ötən gün tanınmış gitara ifaçısı Novxəz Süleymanov ehtiyatsızlıqdan oğlu tərəfindən qətlə yetirilib. Ölkə TV-nin məlumatına görə, Hiqaz mərhum musiqiçinin batısı oğlu idmançı, dünya çempionu Anar Süleymanovla əlaqə saxlayıb. Anar bildirib ki, ifaçının oğlu Şövqi hazırda şok vəziyyətindədir. Ekspertiza aparırlar. Oğlu şokdadır. Ekspertizanın rəyindən sonra daim Ağcabəddə dəfn olunacaq. Allah rəhmət eləsin.